Cari yılın 10. yıl günü Hazaras tumanı mərkəzində bir yürü haydavçılar tamamından payga uyuşturulgan halatı ictimai tarmaqlarda keng tarqaldı. Uşbu halat yüzəsindən Vilayət İçki İşlər Başqarması, Cəmaat Xavfsizliyi Xizməti, Yol Hərəkəti Xavfsizliyi Başqarması xadimləri tamamından örgənilib, paygada qatnaşkən 3 avtomaşinəgə tegişli tərkibdə çarələr görüldü. Cümlədən, Lasetti rüsumlu avtomaşina haydovçisi tegishli hujjatlarsiz və svetoforni qızıl çırağıda hərəkətlənganlığı üçün məmuri cavabkarlıq torusundakı kodeksinin 135-ci maddəsi və 128.4 maddəsinin ikinci qismi bilan dövlət rəqəm belgisiz hərəkətlənən Cobalt avtomaşinası haydovçisi öz başımçılıq bilan avtomaşinanı dövlət rəqəm belgisini geçib və svetoforni qızıl çırağıda hərəkətlənganlığı üçün məmuri cavabkarlıq torusundakı kodeksinin 125-ci maddə 5-ci qismi və 128.4 maddəsinin ikinci qismi bilan həm də 3-cü Cobalt avtomaşinası həm transport vasitəsigə onu işləb çıxarğan karxana tərəfindən nəzərdə tutmagan yaradılçı qurulmalarını ornatıb və svetoforni qızıl çırağıda hərəkətlənganlığı üçün məmuri cavabkarlıq torusundakı kodeksinin 127-ci maddəsi 1-ci qismi və 128.4 maddəsinin 2-ci qismi bilan məmuri bəyanamalar rəsmiləşdirilib, məmuri cavabkarlıq torusundakı kodeksinin 291-ci maddəsi tərtibində 3 əli avtomaşinalar ham vaxtinçəlik uşlab duruş üçün cərimə meydanına yerləşdirilgan. Hörmətli haydovçular, yollarda hərəkətlənən vaxtlarınızdə yol hərəkəti qaydalarına qəti əməl qılıb doğru hərəkətlənişinizi sorab qalamız.